Xüsusi hər yerə kifayət qədər pul ayrılıb. Bəs niyə görə bu 2000 dollardan bu adam başına düşən bu gəlir bu xalqa belə xeyir olmur? Avropa qiymətlərində hər şeyi satırıq xalqa. Bəs pensiya, əmək haqqı axı bu Avropa qiymətlərinə uyğun deyil. Bunlar da dolanmalıdır axı. Biz nə vaxta kimi bu insanlara qara camaat kimi yanaşacağıq? Mən açıq deyirəm. Heç kim inciməsin. Xaqani o zaman deyərdi ki, qoy mənə deməsinlər Xaqani, mən yoxsullar şahı, xalqalıyam xalqani. Mən burada qara camaatın nümayəndəsiyəm. Nə vaxta kimi qara camaat? Mən istəyirəm xalqım millət olsun. Bu elə biz deyirik, elə onlar hətta elə nə olub ona dözəcəklər. Axı biz bilirik, elə deyirik hər şey yaxşıdır, vallahi yaxşı deyil axı. Ha belə varlı maşınlar çoxdur, nədir? Hamısı köhnə, nə bilim mən inomarkalardır da. Xəstəxanalara gedirsə hamısı doludur. Bizə deyirlər restoranlar doludur. Hə 1 milyon yaşayır, 9 milyon da yaşamalıdır axı. Və hara baxırsan belə bu çətinliklər var. Mən xahiş edirəm hökumətdən, ciddi şəkildə xalqımız haqqında da düşünsün. Onun bu qədər gələn gəlirlərdən xalqımıza da, o qara camaata da yönəldilsin. Mən çox xahiş edirəm. Tək özümüzə yox. Təşəkkür edirəm.